Bəzi tarixçilərə görə türk tarixi hunlarla başlayır. Hətta bunun özü belə ən yaxşı haldır. Çünki bəzi tarixçilərə görə türk tarixi göy türklərlə başlayır. Yəni 6-cı əsrin ortalarında. Və qeyd etdiyimiz kimi bu tarixi xronologiyanı qəbul edən tarixçilər əslində özləri özlərinə və tarixə böyük problemlər yaradır. Çünki onlar türk tarixinin izahını verə bilmir. Tarixdə yaranan böyük suallar ölmüş xalq, müəyyən olmayan xalq, dili bilinməyən xalq, itmiş xalq, yox olmuş xalq, göyə uçmuş xalq kimi izahlar verərək tarixi anlatmaq istəyirlər. Çünki tarixdə var olan o türkləri götürdükdə, türk tarixinin hun tarixi ilə başladığını qeyd etdikdə, tarixdə var olan digər türk boylarının adını və tarixdə qoyduğu izləri izah edə bilmirlər. Nəticədə həmin türkləri ölmüş xalq, itmiş xalq, dili bilinməyən xalq, yoxa çıxmış xalq, kosmosa uçmuş xalq kimi qeyd etməyə məcbur olurlar. Bəzi daha insaflı alimlərə görə türk tarixi saklarla başlayır. Və bu halda türk tarixinin ən yaxşı halda başlama xronologiyası bu cədvəldə olduğu kimi olacaqdır. Və bu cədvəldən də görünür ki, türklərin tarixi saklarla başlayır. Daha sonra onların bir qolu olan hunlar Orta Asiyada boy göstərir və bunlar əsasən Asiya hunları adlanır. Və daha sonra Asiya hunları Avropa hunlarına, Ax hunlara, Qanqlara və Çin hunlarına bölünür. Və nəticədə bildiyimiz türk tarixi bölünən bu 4 hun qolundan formalaşmağa başlamışdır. Lakin bunu mən demirəm. Bunu həmin bu xronologiyanı qəbul edən alimlər deyir. Daha sonra Avropa hunları Bulqarlara, Xəzərlərə, Sabirlərə və Avarlara bölünür. Orta Asiyada bölünən bir qol olan Qanqlar daha sonra Göytürklərə bölünmüşdür və daha sonra Göytürklər Qıpçaq qoluna, Oğuz qoluna və həmçinin Uyğurlara bölünmüşdür. Çin hunları isə Tapqaçlara bölünmüşdür. Və əsasən, Ax hunların soyu göstərilməmişdir bu səcərədə. Lakin ümumi mənzərə yəqin ki, hər kəsə məlumdur. Belə olan halda Şumerlərlə qonşu olan Arrata dövlətinin sahibi müəyyənləşdirilmir. Onun hansı millətə məxsus olduğu sual altında qalır. Və həmsinin daha sonra bu ərazilərdə formalaşan Kuti türkləri, Lulubi türkləri və Subar türkləri müəyyənləşdirmək olmur ki, kimə aiddir. Əgər biz həmin alimlərin dediyinə inanası olsaq, Subarlar Avropa hunlarının qolundan formalaşmışdır. Yəni, 4-cü, 5-ci, 6-cı əsrlərə aid bir xalqdır Subarlar. Belə olan halda, eramızdan əvvəl, 5000 il, 6000 il əvvəldən var olan Subar türkləri necə olur? Və biz belə olan halda, Şumerlərlə qonşu olan Arratta dövlətinin sahibini müəyyənləşdirə bilmirik. Halbuki, Arratta dövləti türklərə aiddir. Və biz həmçinin türk olan Lulubiləri, türk olan Kutiləri müəyyənləşdirə bilmirik. Çünki bu cədvəldə, gördüyünüz bu cədvəldə onlar görsənmir. Bizim bu alimlərimizə görə onlar var olmamışdır. Və Subar türklərinin yaşı 7-6 min ildir. Lakin bu alimlər qeyd edir ki, Subar türkləri Avropa türklərinin parçalanmasından sonra formalaşmışdır və ya Avropaya gedən hunların tərkibində idi. Təbii ki, 4-cü əsrdə baş verən böyük köçlərin tərkibində Subarlar var idi. Lakin bu Subarlardan 5000 il, 6000 il, 7000 il əvvəl Subarların ataları yaşamışdır və bunlar Qara dəniz, Qırmızı dəniz və Xəzər dəniz arasındakı üçbucaqda yaşamışdır. Əgər bu alimlər tarixdə 4-cü əsrə baxaraq burada Subarlar var idi desəydi, əlbəttə ki, haqlı idi. Lakin Subar tarixi 4-cü əsrdən başlayır dedikdə, artıq burada şübhə yaranır. Bu alimlər bunu xəyanətdən mi edir, cəhalətdən mi edir? Əgər cahildirsə, alim ola bilməz. Yox, xain olaraq edirsə, onda vay bizim halımıza. Və həmsinin daha sonra Urmiya gölü ətrafında yaranan Manna dövlətinin
Midiya və ya digər adı ilə Mada dövlətinin kimliyi, etnik tərkibi müəyyənləşmədən qalır. Və elə bu səbəbdən də digər alimlər və onların əlinə su tökən bizim bəzi alimlərimiz Mada dövlətini, Manna dövlətini, Fars dövləti kimi qeyd edir. Və çox qəribə olsa da bəzi yazılara rast gəlirsən, Mada dövlətinin bir yazısı tapıldı və o türkcə idi. Tapılmağa ehtiyac yoxdur ki, Mada dövləti onsuz da Azərbaycan türklərini təmsil edir. Bunu yeni bir kəşf kimi yazmağa ehtiyac yoxdur. Urmiya gölü ətrafında, Qara dəniz və Xəzər dənizi ətrafında əslində 10 min ildir, ən azı 10 min ildir prototürklər, proto-Azər türkləri yaşamışdır. Farsların bura gəlmə tarixi ən yaxşı halda 3 min ildir. Azərbaycan ərazisindəki tarix Farsla başlamır. Azərbaycan sözünü, Alban sözünü və buna bənzər digər sözləri Fars dilində izah etməyə çalışmayın. Onsuz da mümkün olmayacaq. Farslar bura gələnə qədər, Sami xalqları, yəni Ərəb və Yahudilərin ataları bura gələnə qədər, bu ərazilər onsuz da türklərin yaşadığı, min illərdə yaşadığı torpaq olmuşdur. Və elə bu səbəbdən də əslində Fars sözünün kökü Parsdır. Sami xalqlarının adının belə kökü də olan Sam sözü türk adı ilə, türk inancı, türk boyları ilə bağlıdır. Hansı ki biz indi onu, izahını bir-bir göstərəcəyik. Tarixi Farsla, Ərəblə oxuduğunuz bəsdir. Tarixi Sami dilləri ilə, Fars dili ilə oxumağa çalışdığınız yetər. Və özünüz də bilirsiniz ki, tarixi bu adlarla oxumağa çalışdıqca heç bir nəticə baş verməmişdir və baş verməyəcək. Və tarixdə ön türkləri, türklərin atalarını ölü xalqlar, ölü dil kimi göstərilməsi problemindən sonra gələk mövzumuza. Biz tarixə türk olaraq baxsaq, Hun olaraq baxsaq və Sak olaraq baxsaq, əslində tariximizin ən yaxşı halda üstə birini görmüş ola bilərik. Çünki tarix türk, Hun və Sak adından daha əvvəl başlayır türklər üçün, türk ulusu üçün. Və tarixdə ilk üç böyük türk boyu olmuşdur. Aslar, Sular və Urlar.